Hətta digər dövlətlərə də baxsaq, bir, biz görərik ki, Çin investisiyalarının ə, Qərb investisiyalarına, ABŞ investisiyalarına rəğmən ə, öz özəllikləri var və bu özəlliklərdən biri də ondan ibarətdir ki, bu məs real sektora yönəldilmiş uzunmüddətli investisiyalardır və bu investisiyalar həmin ölkələrin düzdür, həmin ölkələrdə makroiqtisadi idarətimə adekvat formatda reallaşdırılarsa, inkişafına xidmət edir. Çünki biz elə Efiopiyanın, Laosun misalında da görə bilərik ki, Ki, dünya iqtisadiyatında ən geridə qalmış bu milli iqtisadi sistemlər Çin investisiyalarının, Çin modelinin tətbiqi nəticəsində bugünkü gün dünya iqtisadiyatında ən böyük artım trayektoriyasını, dinamikasını göstərir. 12%, 13% illik üdey artımı. Və bu da onun demək əsas verir ki, məs bir kəmər bir yol layihəsinin reallaşdırılması bütövlükdə dünya iqtisadiyatında dinamik inkişafa xidmət edir və Azərbaycan iqtisadiyatının da xüsusiyyətlərini nəzərdaldıxda, özəlliklərini nəzərdaldıxda mən düşünürəm ki, bu layihəyə layihə qoşulmaq və bu layihədə aktiv iştirak Azərbaycan iqtisadiyyatı üçün heç də ciddi hansı bir təhlükəni deyil, əksinə ə, çox müsbət dinamikanın ə olmasını diktə edir və mən hətta bir məqama da toxunmaq istəyirəm ki, bizdə məlumdur ki, son illər ərzində çox ciddi şəkildə dövlət başçısı tərəfindən iqtisadiyyatın şaxiləndirilməsi siyasəti həyata keçirilir. İdxalın əvəz olunması, qeyri neft real sektorunun inkişafı və bu nöqteyi nəzərdən məsbərə layihələrdə iştirak sözsüz ki, Azərbaycan iqtisadiyyatının şaxiləndirilməsinə birbaşa təsir göstərir.